Assalamu alaykum, hörmətli televizor köyçülər. Dunya Uyğur Qurultiyi Toru Televiziyəsi Kündilik xəvərlər pirugrammisiga xoş gəldiniz. Mən Hidayət Musacan. Bugün 5-ci ayın 19-cu günü çarşənbə. Həm ananın bu vaxta xeyli olsun. Əziz görürmələr, töndə diqqətinizə bugünkü xəvərlər pirugrammisinin təfsilatı da olsun. Amerika Dövlət Məclisi 18-ci may günü Birləşmə Qovaqlıq yığını ötküzüb, Xitayının Uyğurlağı yürgüzüvatqan erkin qırgıncılıqını çörgən asasta Amerikanın 2022-ci yıllıq Beycan Qışlıq Olimpik yığınını boykot qılış yoki qınmaslıq məsələsi haqqında müzakirə ilib badi. Amerika Dövlət Məclisinin rəisi Nancy Pelosi xanım yığında qılğan sözüdə, özünün şəxsən Beycan Qışlıq Olimpik yığınını diplomatiya cəhətdən boykot qılış hərəkətini qollaydığını və Amerika hökumət əməldarlarının 2022-ci yıllıq Beycan Qışlıq Olimpik yığınına qatnaşmaslığı lazımlığını təkidləb mundaq dedi. Bir meydan irqi qırğınçılıq jarayan qılıyotqan ahval astıda mı yana hər qaysı dövlətlərinin başlıqları Xitayğa berib, Olimpik yığınına qatnaşsa ola tərəfindən elan qılınğan kişilik hüquq xatirəsinin təsiri və inavatı bolamdı. Amerika Dövlət Məclisi Tomlantus Kişilik Hüquq Komitetinin rəisi, Demokrat Partiyasının boğan palata əzəsi Jeff Merkley əpəndi yığında qığan sözü də, olimpikini boykot qılışının hər gizmi olimpikini siyasilaşdırışqı kirməydiğallıqını təkidləb mundaq dedi. Erqi qırğınçılıqı pozisiya bildiriş bir siyasi məsələ əməs, bəlki insani və əxlaqi bir məsələ. Əgər Amerika və xalqara cəmaətçilik bununla qarda pozisiya bildirmək sükut qıb durvasa, ocaqda bunun mahiyyətini insanlığa qandaq izahlaş mümkün. Kişilik hüququnu küzdüş təşkilatının Xitay işləri direktoru Sophie Richardson xanımı qovaqlıq yığında qığan sözüdə, Amerika Dövlət Məclisi əzalarının başqa dövlətlərinin parlament əzaları bilən birlikdə Beycan Qışlıq Olimpik yığınını boykot qılış haqqıda ortaq hərəkət elib verişinin mühimliqini təkidləş bilən birgə, bu xil həmkarlıqın kişilik hüquq məsələsində Xitayğa qarşı texnik qatdıq və ünümlük tədbirlərini yolğa qoyuşda törtkülük mühim rol oynaydığını ifadə qıldı. Bu qitimqə qoğalıq yığınıqa Amerika Dövlət Məclisinin əzalardan sırt yana Amerika hükümetinin bəzi münasibətlik əmaldarları və nopuzluq kişilik hüquq təşkilatlarının məsullarımı qatnaşdı. Yığında söz qığıcılarının həmmisi digüdək 2022-ci illik Beycan Qışlıq Olimpik yığınını diplomatiya cəhətdən boykot qılışının zörürlükə haqqıda ortaq pişkirgə kilişdi. Analizçilər bu qitimqə qoğalıq yığınının hazırca Beycan Olimpik yığınını boykot qılış haqqıda iniq pozisiya bildirməkəgən Amerika hükümetigimi bevasitə təsir körsüdüqallıqını ifadə qılışmaqda. Dunya Uyghur Qurultiyi, Uyghur Hərəkəti Təşkilatı, Xalqara Tibet Hərəkəti qatarlıq köpləyən təşkilatlar 17-ci may günü birləşmə bayanat elan qılıb, Uyğurlarını irqi qırğınçılıq arqılıq yoxutub etişinə qəsləvatqan Xitaydik müstəbbit bir hakimiyyətinin olimpik müsabiqəsi ötküzü salayıtı bombastıqı lazım. 2022-ci ildəki olimpik müsabiqəsigə qatnaşqanlıq mahiyyətdə Xitayının irqi qırğınçılıqını qollığan bilən barabar dəb görsətdi. Mazkur bayonot e'lon qilingandan keyin har qaysi axborot vositalarining kuchlik diqqatini qo'zg'adi. Bo'libmi birlashma bayonoti ilgirki vaqtlarda aytilayotgan diplomatik boykot qilish, xalqaro olimpik komiteti yoki Xitoy hukumati bilan bu masala haqida suhbatlashish degandek iboralarni cho'rib tashlab, musobaqani keskinlik bilan boykot qilish chaqiriqining o'tirg'i qo'yilishi kuzatuvchilar tomonidan bir cho'ng yangilik deb qaraldi. 18-ci may günü bu təşkilatlar yana toru arqılıq muhbirlarını kütübülüş yığını çağırıb, hər qaysı axbarat vasitələrdən kəyən muhbirlarının 2022-ci ilədiki Beycan Qışlıq Olimpik müsabiqəsində boykot qılışqı dair türlük suallar. Cümlədən Xalqara Olimpik Komitetinin bu vaxtdakı inkası, tənərəkətçilərinin şəxsi tırışanlığı qatarlıq temalardakı suallarga cavab verildi. Dunya Uyğur Qurultiyinin proqramı yetəkçisi Zümrətay Ərkin xanım muhbirlarını kütübülüş yığını dəqiqən sözüdə, Şərq Türkistandakı siyasi vəziyyətinin hazır heç kimgi sır əməslikini, Nəçə illərdən bu yan kişilik hüququnun dəbsəndə bolışı deyib tərifləniyotqan bastırış qılmışlarının hazır allaqaçan bu dairədən halqıb çıxıb, irqi qırğınçılıq şəklini ilib boğanlıqını, növbətdəki əhvalının gündən günə insanın taqəti yetmədik dərəcədə eğirləyotqanlıqını. Şundaq boğan ikən, insaniyyət cəmiyyətinin bir əzası boğan uyğurlarının mı insan süpütüdə qadrlənişi lazımlıqını təkidləb ötdü və özünün Dünya Uyğur Qurultiyiga vakalətən bu müsabiqəni qat'i boykot qılışını tələb qıldığını bildirdi. Erkin Tibet Okuqçuları Təşkilatının vəkili Pema Doma yığında qığan sözü də, növətdə Xitay hökumətinin bütün dünya qarab duruvatqan əhvalda əymənməsdən, uyğurlarını irqi qırğınçılıq arqılıq yoxutu vetiş və özgərti vetişki ornu vatqallıqını yəni bir qitim əskərtdi. Bu əyni vaqtda oturğa qoyulğan əmdə qaytılanmaydı deyən tarixi vədinin əməlgi işi üçün qırğınçılıq görülgəndə barçı insanların onunqa qarşı turuş məcburiyyəti boladıqallıqını. Çünki hazırqa reallıqının allıqaçan qızıl liniyədən halqıb kətkəllikini alaydı təkidləb ötdü. 17 may Germaniya parlamentida xalqaro qonunlarga binoan uyg'urlar ustidan yurgizilayotgan kishilik huquq tafsandichiligini baholash degan temada o'tkazilgan muhokama yig'iniga butunlay oliy darajali qonunshunos va tadqiqotchilarning taklif qilinishi. Shundoqli Germaniya parlamentidagi butun siyosiy partiyalarning mazkur yig'inga alohida ko'ngil bo'lishi kuzatuvchilarning kuchli diqqatini qo'zg'adi.
Gerçi bundan burun mu Germaniya parlamentida Uyghur şahit ve guvahçılarının katnışıda bir kançı qetim məxsus guvahlıq yığılları ötküzülgən bozu mu? Amma Xitayının Uyghurlar üstüdün ilip yervatkan kılmışlarının erki kırgıncılıq yake əməsikini, xalqara kanun arqılıq bahalıp çıxıdığan bu növətli yığınğı tamamen çətəllik mütəxəslə təklif qılındı. Germaniya parlamenti kişilik hukuk ve insani yardım komitetinin reisi Güdi Yensin hanım riyasetçili qığan bu qetimki yığında Berlin'deki Humboldt Üniversitesi'nin cinayi işler kanuni, cinayi işler dava kanuni, Xalqara cinayi işler kanuni ve hazırkı zaman kanun tarihi bölümlerinin profesörlerden Dr. Florian Isberger, Profesör Dr. Advokat Harmut Emanuel Kaiser, Kişilik hukukunu küzütüş teşkilatı Germaniya tarmakının direktörü Wenzel Michalski, Hamburg Üniversitesi'nin siyasi ilim ve amevi kanun boyucu profesörü Advokat Dr. Norman Pech, London Padişahlık İnstitutu kanun bölümünün profesörü Dr. Eva Pils, Nürnberg Alexander Üniversitesi'nin cinayi işler kanuni, cinayi işler dava kanuni, Xalqara cinayi işler kanuni ve amevi kanun boyucu profesörü Dr. Christoph Zaffer'ın hemde tonulgan ceza lagerleri mütexessi, Dr. Adrenzin'in Katarlık yukarı derecelik mütexessle doklat berip, Müstəbit Xitay hakimiyetinin Şərqi Türkistan'da Uyğurlarına asas qığan yerli xalqı qarta yürgüzü atqan cinayet kılmışlarının sepi özüdün, tipik bir erki kırgınçılık ve insaniyetke karşı cinayet işgəllikini xalqara kanunla ve küşlük delille arqılıq təpsili şəriləb ötüşdü. Arqıdın mütəxəslə Germaniya parlamentedeki 7 siyasi partiyaya mənsub parlament əzalarının suallarına cevap verdi. Sosyal Demokrat Partiyası mundaq işki sualını oturgu koydu. 1. Lager işçi hem sırtıdaki Uyghurlar ve Şincan'daki başka Türkiye milletlerinin sistemini tutkun kılınış, kıyın kıstakı uçuraş ve bastırışlağı yolu kişi, 1948 yılı 13. ayının 9. günü imzalanan irki kırgıncılık cinayi ehdinamesinin rim nizamıda konkret bekitilgen 6. maddesindeki belgilimelere kançılık uygun geliyordu. 2. İrki kırgıncılık ehdinamesine asaslanğanda, irki kırgıncılık bolsa yoqutuş niyetini aldınğı şart kılıyordu. Silah Xitay hükümetinin Uyghurlarını yoqutuş muddaasını bar dep qaramsıla. Şunda qarsanla öz pikirinlarını qandaq ispatlaysıla. Erkin Demokratlar Partiyası mundaq sual qoydu. Uyghurlarga yürgizilip atqan cinayetlerinin qaysı xalqara irki kırgıncılıkka qarıştırış ehdinamesine, qaysı xalqara insaniyetke qarşı cinayet ehdinamesine tüşüdüğanlıqını ispatlaş alahideligige ige. Yeşillar Partiyası mundaq sualını oturğu qoydu. Xalqara kanunlarga asaslanğanda Şinjanda yürgizilip atqan irki kırgıncılık ve insaniyetke qarşı cinayetlerinin xalqara kanunlarda belgilengellerden nemi farqı bar? Mütəxəssislər yuqarqı suallarga Birleşken Dövlətlər Təşkilatı irqi qırğınçılığa qarşı xalqara əhdnaməsinin maddələrini çördügən asasda bir-birləb cavab bədi və Xitayının Uyğurlar üstün yürgüzüyotqan qılmışlarının məzkur əhdnamənin irqi qırğınçılıq haqqındakı bütün izahatlarına toluq düşüdüğanlığını təkidləb ötüşdü. Germaniya parlamentində məzkur yığın çağırılıyotqan dəqiqələrdə Dunya Uyğur Qurultiyi parlament binası aldıda kəng köləmlik namayış ötküzüb Germaniya parlamentindən Xitayının Uyğurlar üstün yürgüzüyotqan cinayi qılmışlarını rəsmi yüzündə irqi qırğınçılıq deyə qəbul qılışını tələb qoyğan. Namayışqa Germaniya Federal Parlamentinin bazı əzaları ve Germaniyadaki nopuzluq kişilik hukuk teşkilatlarının vekilleri mu iştirak kılıp, özlerinin Uyghur xalqıga boğan kollışını işbadı kıgan idi. Germaniya Parlamenti Kişilik Hukuk ve İnsani Yardım Komiteti tarafından ötküzülgen ve Xitayının Uyghurlar üstünün ilip yer vatkan kılmışlarının erki kırgınçılık yake əməslikini xalqara kanunla arqılıq bahalıp çıkılgan bu növet yığının xulası Germaniya Parlamentinin umumi yığının qarab çıkışıgı sunuludu. Belgiya parlamenti tashqi munosabatlar komiteti 18 may kuni Xitoyning Uyg'urlar ustidan yurgizayotgan irqiy qirg'inchilik haqida maxsus guvohlik yig'ini chaqirdi. Aslida bu yig'inni 4 may kuni o'tkazish plan qilingan bo'lib, dal shu kuni Belgiya hukumat to'g'rining ta'minlovchi Belni sherikda hakkerlarning keng doiralik hujumi uchirganligi sababidan Belgiya parlamentining motor tizimisi oqsab qilib yig'in majburiy kechiktirilgan. Kuzatuvchilar buni Xitoy hakkerlarining hujumi bo'lishi mumkin deb qiyos qilishgan edi. Dunya Uyghur Qurultiyi ve Belgiya Uyghur Cemiyetinin tırışçalıqı neticesinde 18 may günü Belgiya parlamentede ötküzülgen yığında, lager şahidi Kalbunur Sıdıq Hanım bivasta guvahlıq berip, özünün lagerde köygen, şahit boğan ve anlıqalardan başka yanı Uyghur ayalarının mecburi tuğmas kılınışı. Uyghur ayalarının atılmış Xitay tukkaları tarafından cinsi parakendeçiliklerine uçuraş ahvali. Uyghur mağaripi ve Uyghur okuqçularının ziyankeşlikke uçuraş ahvali hakkında tepsili malumat berip ötdi. Belgiya parlamentiga Uyghur irqi qirg'inchiligini qabul qilish haqida taklif loyihasi sunilgan parlament a'zolaridan Samuel Kogulati va Paul Magnetti apandilami yig'inda qilgan so'zlarda Xitoy hokimiyatining Uyghurlar ustidan yurgizayotgan jinoiy qilmishlarining sepi o'zidan bir irqi qirg'inchilik ishkanligini ta'kidlab o'tish bilan birga Belgiya parlamentini Amerika hukumati va Kanada, Gollandiya, Angliya parlamentlaridan ulgi ilib Xitoyning Sharqi Turkistonda Uyghurlarni asos qilgan yerli xalqlarga yurgizayotgan qilmishlarini rasmiy yuzunda irqi qirg'inchilik deb qabul qilishga chaqirdi.
Yig'inda yana Dunyo Uyg'ur Qurultiyi Bryussel ishxonasining direktori va Qurultoyning Yevropa parlamentidagi xizmatlariga mas'ul alohida vakili Koinstop apandimni so'z qilib, mustabid Xitoy hokimiyatining Sharq Turkistonda Uyg'urlarni asos qilgan yerli xalqlarga qarata rahimsizlik yurgizayotgan irqiy qirg'inchilik, Xitoyning Uyg'urlarga qaratgan jazo lagerlari va majburiy emgak tuzumi, Uyg'urlarning naslini quritish, madaniyatini va diniy e'tiqodini yo'qotish uchun ilib berayotgan jinoiy qilmishlari haqida tafsilotli tushuncha berib o'tish bilan birga, Xitoyning Uyg'urlarga yurgizayotganlarining irqiy qirg'inchilik ishkanligining hech qanday munozara talab qilmaydigan bir haqiqat ishkanligini alohida eskertib o'tdi. Amerikaning sobiq xalqaro diniy erkinlik bosh elchisi Sambrombek Vatikanni kommunist Xitoy hukumatiga qaratgan yumshoq siyosati haqida qayta o'ylanishga chaqirdi. U oldin qabti katolik diniy agentlikning ziyoratini qabul qilganda mundoq degan. Vatikanning axloq nufuzi nihoyatda muhim. Siz shayton bilan kelishim tuzmasdingiz, balki uni qo'g'lib yetishingiz kerak. Sambrombek Vatikanning Xitoydagi diniy ziyonkashlikka diqqat qilishini umid qilib mundoq degan. Xitoy hukumatı bir kommunist hokimiyat. Kommunistlar diniga ishonmaydi. Ular hammadan ulug' axloq egasi. Yani iloh bilan va har qanday shakldagi e'tiqod bilan chiqishmaydi. Ular mayli Tibet buddistlari, oilaviy cherkovda ibodat qiladigan xristian muxlislari, yer osti katolik dini jamiyati a'zolari, falungong mutlari yoki uyg'urlar bo'lsin, hammasiga hujum qiladi. Sambrumbik Vatikanning azaldan Xitoydagi eg'ir kishilik huquq tafsandichiligini ayiblab baxmoqallikni tilga olib, Vatikanni bu xil yumshoq siyosatdan voz kechishga chaqiriq qilgan hamda Vatikanning o'z nufuzidan foydalanib, besim qila oladigan Xitoy amaldorlarining tizimligini bergan. Xabarda ko'rsatilishicha Vatikan papasi Fransiya va boshqa g'ulluq ruhoniylar garchi boshqa joylardagi diniy zulmni oyoqlashtirishga chaqiriqib kelgan bo'lsa-mu, Xitoydagi diniy e'tiqod erkinligiga to'xtamay buzg'unchilik qilish jinoyatini tanqidlashdan o'zini qochirib kelgan. Papa Fransiya hatto Xitoyni madhiyalab, Xitoy kompartiyasining diniy e'tiqod erkinligini qo'g'dayotganligini, Xitoydagi ibodatxonalarning ovoz ishkanligini aytgan. U hatto katolik diniy jamiyatining qoidasini buzib, Xitoydagi katolik diniy popini Xitoy kompartiyasining boshqaruvidagi Xitoy katolik diniy vatanparvarlik jamiyatiga a'zo bo'lishga yo'l qo'ygan. Sambrumbikning aytishicha Vatikan Amerikaning 20 yil avval o'tkazgan xatoligini sodir qilmoqda. Ya'ni Amerika o'z vaqtida Xitoyga dunyo savdosini ichib berib, Xitoyning demokratiyaga qarab mengishini umid qilgan. Vatikan mu o'xshashlar mushunda ham xiyolda bo'lmoqda. Burumbik mundoq degan. Xitoy bilan suhbatlashishning g'arb davlatlariga qilcha foydasi yo'q. Menchi Vatikan uchun mushundoq. Sharq Turkistondagi atalmış asabiylikka qarshi turish nomida davom qilayotgan siyosiy harakatlarda yuz bergan masjidlarning chiqib etilganligi ko'plab ma'lum bo'lgan bo'lsa-mu, Xitoy hukumatı izchil Uyg'urlar dunyodagi eng baxtli musulmonlar degan tashviqotni bozorga silib kelgan edi. Yaqinda Reuters agentligining muxbirlar guruhi Sharq Turkistonda naq maydon tashvirishda bo'lgandan keyin masjid chiqish harakatining ko'lami va darajasi yana bir qatim har sonining kuchli diqqatini qo'zg'adi. Reuters agentligining muxbirlar guruhi 2021 yil Ramazon mazgilida Chiron nohiyasida egiz tomlarning qurshovida ko'rinmas bo'lib qolgan bir masjid xarobisini bayqagan. Mazkur masjid 2019 yildagi sunniy hamroh suratlarda aniq ko'zga chiliqadigan bo'lib, hozir uning qubbalari ko'zdan g'oyib bo'lgan. Shu joydagi bir kishidan bu haqda savol so'rganda, u bu joyda hech qanday masjid bo'lgan emas deb javob bergan. Xitoy hukumatı Sharq Turkistonda atalmış güzel Şinjan barba qilish nomidagi faoliyatlarda İslam diniga munosabatlik binokorlik namunalarini asosi nishon qilib kelmoqda ishkan. Muxbirlar bu qitim sunniy hamroh suratlardan muqimlashtirilgan masjidlarni ziyorat qilgan. Bu jarayonda Xotan, Sanji qatorliq joylardagi saqlab qilingan masjidlarning qubbalarining yo'qligini, masjidlarning osmo panoslari va Xitoy bayroqlari bilan to'lg'anligini, shuningdek masjidlardagi turli tizimlash tadbirlarini ko'rgan. Shundoqla hammali joydagi masjidlarda millatlar ishtiboqligi uchun go'zal Xinjiang qoraylik degandek shiorlar bog'liqini bayqagan. Xitoy hukumatı izchil Sharq Turkistondagi diniy muassasalarning chiqilganligini inkor qilib kelyotgan bo'lib, atalmış Uyg'ur avtonom rayonlik hukumatining bayonotchisi Elijan Inoyat ko'p qitim biz masjidlarni saqlab qilish uchun turli choralarni qo'llanyotamiz degan edi. Xitoy hukumatı Sharq Turkistonda 20 mingdan ortiq masjid bog'liqini ta'kidlab kelyotgan bo'lsa-mu, ularning konkret ahvolini hech qachon oshkorlab baxmagan ishkan. Ammo Avstraliya strategiyalik siyosat instituti 2020 yilining oxiriga qadar bu masjidlarning oz degandimi 16 mingdan ortiqroqining chiqib etilganligini o'ttirib qo'ygan. Bu qitim Reuters agentligining naq maydon tashvirishi bu xildagi masjid chiqish qilmishining qanchalik eg'irligini yana bir qitim bevosita dillab bergan. Hurmat televizor ko'ruvchilar, Yuqorida Dunyo Uyg'ur Qurultiyi to'g'ri televiziyasi kündilik xəvərlər pirugrammisini diqqatingizga sunduq. Keyingi qitimliq pirugrammisi ko'rishaylik. Ko'rishguncha omon bo'lsinlar. Xayr xo'sh.